Otellərin ulduzlaşdırılması ilə əlaqədar paytaxtda bir neçə otelə media tur təşkil edilib. Media tur zamanı Azərbaycan Turizm Bürosu və Azərbaycan Otel Assosiasiyası Turizm Agentliyinin əməkdaşları tərəfindən Milli Otel Ulduz təsnifatı üçün müraciət etmiş otellərin ulduzlaşmaya göre təyin edilen standartlara uygunluğu yoxlanıb. Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengşmit ölkəmizdə otellere ulduz verilmesi için vaxt ve məbləği de açıqlayıb. Bildirib ki, yoxlama aparılan oteldə her hansı küçük çatışmazlıq aşkar edilirsə, otel rəhbərliyinə 6 aya kadar vaxt verilir. Ama daha büyük problemi aradan kaldırmak için 12 aya kadar vaxt verilə bilər. Otellere ulduz verilmesine göre rüsum 800 manatdan başlayır. Karantin dövründə otellərə bu rüsum güzəşt edilir və sertifikat 3 illik veriləcək. Bildirilib ki, bu turistlərə daha keyfiyyətli xidmətlərin göstərilməsinə şərait yaradacaq. Baş icraçı direktor Milli Hotel Ulduz təsnifatının ölkədə fəaliyyət göstərən mehmanxanaların ulduz kateqoriyalarının dəqiq müəyyənləşdirilməsinə imkan verəcəyini bildirib. Azərbaycan Hotel Assosiasiyasının baş icraçı katibi Günay Sağlam isə bildirib ki, bu günə kimi 40 hotel müraciət edib, 24 oteldə audit keçirilib. 70 otellərdə bizim tərəfdən monitorinqlər aparılır. Əsas məqsədimiz insanların sağlamlığını təmin etmək məsələsidir ki, burada baxılır otellərdə ən elementar qaydalar olaraq, yəni ki, bu həm personal, həm qonaqlar tərəfindən maskadan istifadə etmək məsələləridir, dezinfeksiya məsələləridir, həm qapalı, həm açıq məkanlarda nəzərdə tutulur. Monitorinqlərimiz göstərir ki, ümumən otellər Nazirlər Kabinetinin deməli, təsdiq etdiyi qaydalara riayət edir. Əksər otellərdə bu var, cərimə olunanlar da var.